Yumuşaq və göyərməyən şəkər bura necə olur sizinlə paylaşacağım. 125 qram yağa, 1 çay qaşığı şəkər tozu, yarım stəkan süd, 2 ədəd yumurtanın sarısı, 1 çimdik duz, 2 xörək qaşığı süzmə qatıq, xama ilə də əvəz edə bilərsiniz. 1 çimdik duru, 3 stəkan yarım pavelli unu. Un alarkən mütləq şəkildə unun son tarixinə nəzər yetirin. Pavelli unu mavi rəngdə olanı ancaq 1 kiloluq alın. 5 kiloluqlarda çox zaman o effekt olmur. Mütləq şəkildə 1 kiloluqdan istifadə edin. Mən un bişirən şəkər buranın xəmirin yayanda gördüm ki, un həmin un deyil. Sonra baxdım ki, artıq vaxtı keçibdi. Ona görə əlimdən bir şey gəlmədi. Xəmiri gözlətməyə ehtiyac yoxdur. Kündələr edirəm. 14 ədəd kündə etdim. Vaxta qənaət olsun deyə doğrama taxtasından istifadə edərək yaydım. İçərisini doldururam. İçərisi üçün içliyi hazırlama qaydasını videonun altında linkdən keçib baxa bilərsiniz. İçini tam doldurduqdan sonra qıraqlarını bükürəm. Şəkər buranın gözəl alınmasının səbəblərindən biri ununun gözəl olması, yağının tam yerində olması. Yağ az olarsa şəkər buranız göyərəcək. İçərisi tam dolmazsa üzərindəki naxışlar yaxşı qalmayacaq. Bunların hər birinə diqqət etsəniz çox gözəl yumuşaq şəkər buralarınız alınacaq. Eyni zamanda yumurtanın ağından bildiyiniz kimi istifadə etmədim. Şəkər buranı qurudan yumurtanın ağıdır. Ona görə istifadə etmədim. Və məndə təxminən 12-13 dişli maqqaşdır. Ondan istifadə edirəm. Çox gözəl şəkildə naxışlar salıb. Qətiyyən mənim əlimdən gözəl naxış vurma bacarığı yoxdur. Ancaq bu maqqaşlar düşünürəm ki, alınır. Təbii ki, professional edən insanlar var. Onlara nəzərən bizdə o qədər alınmır. Daha sonra hər birinin üzərini bəzədikdən sonra ən vacib məqamlardan da biri budur ki, şəkər buranı üstü açıq şəkildə üzəri tam quruyana qədər gözlədirəm. Daha sonra mən itimat sobasında 150 dərəcədə bişirirəm. Altı tamamilə qızarır, üzəri qətiyyən qızarmamalıdır. Məndə unun vaxtı keçmişdi deyə tam istədiyim rəngdə olmadı. Biraz sarılıq var. Yəni pavellondan dəfələrcə etmişəm. Heç vaxt bu rəng bu cür sarı olmayıbdı. İlk olaraq mütləq şəkildə ununuza diqqət edin. Yəni vaxtı keçməmiş un olsun. Və bu da mənim şəkər buramın tam bişmiş halı. Düşünürəm ki, vaxtı keçmiş un olmağına baxmayaraq çox gözəl alınıb. Gözəl görsənir, biraz rəngi tam istədiyim rəngdə olmadı. İzlədiyiniz üçün təşəkkür edirəm. Əgər videomu bəyəndiysəz, videoya like atmağı unutmayın. Dadlı və ləzzətli reseptlər üçün izləmədə qalın. Hələlik.